Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Tosu Zəngilanlı kimi tanınan Əbülfət haqqında bilmədikləriniz xəbər verdiyimiz kimi, sosial şəbəkələrdə Tosu Zəngilanlı kimi tanınan Əbülfət Abbasov vəfat edib. Yaxınlarının son xəbər aza verdiyi məlumata görə, həkim ona ürəyindəki narahatlıqla bağlı arıqlamalı olduğunu bildirib. Belə ki, pi qatları onun ürəyinin qidalanmasına, eyni zamanda ağciyərlərinin fəaliyyətinə mani olurdu. Əqli qüsurlu olduğu bildirilən Tosu ona müalicə al arıqla deyənlərə mən onsuz da ölüb diriləcəyim deyə cavab verirdi. Saytımızın əldə etdiyi məlumata görə gecə saatlarında dünyasını dəyişən Tosu Zəngilanlı qardaşı ilə birgə yetim böyüyüb. Onların anası uşaq ikən vəfat edib, ataları isə ailəsini tərk edib. Əbülfətin ürək tutmasından öldüyü bildirilir.